Dörd yanın bədəli dörd tərəfimdir. Dövrə vursan orası sonudur yəni. Dörd yönüm açılan dörd cəhətimdir. Azadlıq deyilən şey budur yəni. Əlində olanın qiyməti varmı? Ağıllı adamlar xəyal qurarmı? Önündə gördüyün heç axtararmı? Məntiqə sığmayan, bax odur yəni. Azadlıq əlindən alına bilər, var dövlət də gedər, talana bilər, ancaq vüqar, qürur qazana bilər, bəyliyin qalıcı sübutdur yəni. Bu dünya yaranıb bəşər xətrinə, məxluqat yığışıb onun ətrinə, müqəddəs kitabın hər bir sətrinə, insana məhəbbət hüqubdur yəni. Yaranış seçilər özül təməllə, dövrən vaxtla gedər insan əməllə, dünyanı tutmasan əgər dördəllə, şah quşu başına qonubdur yəni.